Avropa İttifaqı Rusiya əlavə sanksiya tətbiq edəcək. 12-ci sanksiya paketinin həcmi 5,13 milyard dollardır. Bloomberg-in məlumatına görə təklif olunan yeni məhdudiyyətlər qaynaq avadanlıqlarının, kimyəvi məhsulların və hərbi məqsədlər üçün istifadə edilə bilən digər texnologiyaların ixracına təsir edəcək. Bundan başqa proqram təminatı, lisenziyalarının verilməsi və bəzi işlənən metalların, alüminium və tikinti məhsullarının, nəqliyyat vasitələrinin və almazın idxalını qadağan etmək planları müzakirə olunur. Qeyd edək ki, yeni siyahıya 100 fiziki və 40 hüquqi şəxsin daxil ediləcəyi gözlənilir.